Sərginin açılış mərasimində Azərbaycan dövlətçiliyi və mədəniyyət sənədli filmi nümayiş olunub. Milli rəssamlıq sənətimizin əsl inkişaf və intibaha qovuşması da Heydər Əliyevin adı ilə bağlıdır. Tədbirdə Heydər Əliyev Fondunun və Azərbaycan Mədəniyyət Fondunun prezidenti, UNESCO-nun və ISESCO-nun xoşməramlı səfiri Mehriban Əliyevanın sərgi iştirakçılarını təbrik məktubu oxunub. Tədbirdə çıxış edən Gənclər və İdman naziri Azad Rəhimov, Koreyanın ölkəmizdəki səfiri Kim Çang-gyu, Dövlət Rəssamlıq Akademiyasının rektoru Ömər Eldarov, Rusiya Federal Məclis Federasiya Şurasının sədri müavini İlyas Umaxanov sərginin əhəmiyyətindən danışıblar. Biz istəyirdik ki, belə möhtəşəm yarışlar yadda qalsın və onlar özlərini elə belə bir gözəl şəkillərdə tapsınlar, idmançılar özlərini həmin belə bir sərgilərdə görsünlər. Çıxışlarda sərginin mədəniyyətlər arası dialoqun tərkib hissələrindən biri və mədəniyyətimizin təbliğ istiqamətində reallaşdırılan layihənin davamlı olduğu vurğulanıb. Rəngarəng sənət əsərlərinin nümayiş olunduğu İncəsənət Bayramının qonaqların yaddaşında daim qalacağı, Qəbələnin gözəl və füsunkar təbiətinin rəssamlar üçün ilham mənbəyi olacağı bildirilib. Koreya ilə Azərbaycan arasında bütün sahələrdə əlaqələr yüksək səviyyədədir. Bugün təşkil edilən beynəlxalq sərgi bir daha sübut etdi ki, Azərbaycan dünya mədəniyyətinə və incəsənətinə böyük töhfələr verir. Bakıdan Ucqarda yerləşən Qəbələyə ilk gəlişimizdir. Doğrusu, Ucqar şəhərin bu qədər inkişaf etməsi, bütün infrastrukturların, xüsusən turizm baxımından hər tərəfli inkişafı məndə xoş ovqat yaratdı. Bu beynəlxalq sərginin idmana həsr olunması bir daha sübut edir ki, Azərbaycan dünyada idman ölkəsi kimi öz layiqli yerini tutub. Çıxışlardan sonra rəsm əsərlərinə baxış keçirilib. Sərginin tərtibatı, nümayiş olunan əsərlər iştirakçılarda xoş təəssüratlar yaradıb. Sərgi iştirakçısı olan rəssamlara sertifikat təqdim olunub. Azərbaycana hər gəlişimdə burada daha bir yeniliyin, müasirliyin şahid oluram. Qəbələni şərtsiz turizm mərkəzi adlandırmaq olar. Burada tarixiliklə müasirlik vəhdət təşkil edir. Beynəlxalq sərgi idmandan bəhs etsə də, rəsmlərdə bir dünyəvilik, tolerantlıq müşahidə olunur. Mən azərbaycanlı dostlarımın dəvəti ilə buradayam. Gəlişimdən və gördüklərimdən çox sevincliyəm. İnsanlarınız olduqca qonaqpərvər və istiqanlıdır. Yeri gəlmişkən Qəbələni də çox sevdim. Burada ilin bütün fəsillərində istirahat etmək mümkündür. Çalışacağam ki, bura tez-tez gəlim. Beynəlxalq sərgi 2016-cı ilin yanvarın 7-sinə dək davam edəcək. Pərvanə Mustafayev, İlham Əhmədov, Sərxan Məmmədov, Qəbələ.